Hər kəsə salam. 2 fevral Gənclər Günü. Bu gün 1997-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə təsdiq olunub. Bu Heydər Əliyevin gəncliyə göstərdiyi diqqət və qayğının bir nümunəsi idi. Gənclər Günü MDB məkanında və Şərqi Avropa ölkələri arasında ilk dəfə olaraq Azərbaycanda qeyd olunub. 1996-cı ildən başlayaraq Azərbaycanda Gənclər Günü qeyd olunandan sonra digər MDB ölkələrində və Şərqi Avropa dövlətlərində də bu gün qeyd olunmağa başladı. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan siyasi kurs bu gün ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. İlham Əliyevin bu sahəyə olan diqqəti özünü ayrıca bir ilin 2007-ci il Gənclər ili elan edilməsində də göstərdi. Bundan başqa Prezident İlham Əliyev 19 dekabr 2011-ci il tarixində Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun yaradılması barədə sərəncam verdi. Bu gün qətiyyətlə deyə bilərik ki, ölkə gəncləri Prezident Cənab İlham Əliyevin uğurla apardığı daxili və xarici kursu alqışlayır. Bu siyasətin icrasında daim onun yanındadır. Mən də bir gənc olaraq bütün gəncləri Gənclər Günü münasibəti ilə təbrik edirəm.